Hörmətli dostlar, hamınızı salamlayırıq Müdafiə İnsan Hakları Təşkilatı adından və hər birinizə təşəkkür edirik. Dəyərli vaxtınıza ayırıb bizim 2022-ci ilin yanvar ayının ərzində ölkədə baş vermiş insan hakları pozuntularının icmalı ilə bağlı bura gəldiyiniz üçün. Əslində, bugün fevral ayının 14-dür. Biz biraz gecikmişik hesabatı təqdim etməyə. Bunun da əsas səbəbi bundan ibarətdir ki, yanvar ayı ərzində və fevralın əvvəlində Müdafiə Hüquqları İnsan Hakları Təşkilatı regionlara sıx səfərlər etmişdir. O yüzden de biz çatdıra bilməmişdik bu hesabatı təqdim etməyi. Ancaq biz ənənəmizə sadiq qalaraq 2022-ci ilin yanvar ayı üzrə aylıq hesabatı sizlərə təqdim edəcəyik. Təqdimata keçməzdən əvvəl onu qeyd edirəm ki, 2022-ci il başlayar başlamaz repressiyalarda səncimə müşahidə olunmayıb. Müdafiə Xətti İnsan Hakları Təşkilatının qeydlərində, bülletinlərində və açıqlamalarında, bəyanatlarından da gördüyünüz kimi biz hər gün sosial şəbəkələr üzərində bununla bağlı paylaşımlar edirik. Məhkəmələrdə monitorinqlərimizin sayı olmazın dərəcədə, sıx dərəcədə artıb və təbii ki, bu proseslər artdıqca ölkədə biz repressiya mühitinin, insan hüquq və azadlıqların boğulmasının sistematik və həndəsi silsilə üzrə artan şəkildə artmasının şahidi oluruq. Mən indi sizə söz verirəm həmkarım Rüfət Səfərova, o yanvar ayı ərzində hazırladığımız hesabatı diqqətinizə çatdırır. Təşəkkür edirəm. Salamlayıram hörmətli media mənsubları, dəyərli xanımlar və bəylər. İlk öncə tərkibi mən bəyan edeyim. Demək, məndən sağda əyləşən dostumuz Vətəndaş və İnkişaf Partiyasının sədr müavini Zaur bəydir. Müdafiə xəttinin həm təhsilləri Zaur Əkbər Zəfər Əhmədov və mən Rüfət Səfərov olaraq qarşınızdayıq. Artıq dostumuz söylədi ki, yanvar ayı üzrə hesabatla, ənənəvi hesabatla sizin deməli Azərbaycan cəmiyyətinin qarşısındayıq. Çox təəssüf Azərbaycanda mövcud hakimiyyətin dövründə insan hüquq və azadlıqlarının vəziyyəti getdikcə daha da qeyri-qənaətbəxş yüngül şəkildə ifadə eləsək, hal almaqdadır. Siyasi, iqtisadi, hətta mədəni, yaradıcılıq azadlıqları da artıq Azərbaycan hakimiyyəti tərəfindən bəzi hallarda ignor edilir. Adamlar sadəcə dövlətin, cəmiyyətin, ictimai siyasi həyatında faktiki olaraq iştirak edə bilmirlər, yasaq edilibdir bu. Müxalifət partiyalarından tutmuş, ta ki vətəndaş cəmiyyəti təmsilçiləri, hüquq müdafiəçiləri, medianın özü qanun səviyyəsində, qanunvericilik səviyyəsində ciddi əngəl və məhdudiyyətlər ortadadır. Bilirsiniz artıq media haqqında qanun, ümumiyyətlə, mürtəcəliyi ilə fərqlənən bir normativ akt dövlət başçısı tərəfindən qəbul edildi. Bir sözlə, hakimiyyət qarşısına qoyduğu məqsədə hər gün belə deyək də, bütün ciddiyyəti ilə diqqət edir və bu istiqamətdə iri-iri addımlarla yeriyir. Bu məqsəd nədən ibarətdir? Cəmiyyətin, dövlətin, insanın, vətəndaşın həyatında avtoritar meyllər, tendensiyalar daha da dərinliklərə işləsin. Təsadüfü deyil, dostlar. Bugün VİP sədri Əli Əliyevin, hansı ki bilirsiniz, cəmiyyətin əksər hissələri bilir ki, bugün Əli müəllim fikrinə sözünə görə 5 ay müddətinə azadlıqdan məhrum edilibdir və hazır ki, briefingə biz sizlərlə bərabər elə Bakı Apellyasiya Məhkəməsində Əli müəllimin deməli, başda məhkəmə prosesində iştirak edib gəldik. Son dərəcə narahat edici, ağır məlumatlar var. Məhkəmə binasının qarşısında biz artıq qısa jurnalistlərə açıqlama verdik. Partiya sədrini Azərbaycan hökuməti ölümlə hədələyir. Qısa və konkret. Bunu Əli Əliyev məhkəmədə bildirdi ki, prezident administrasiyasında həbsə qədər mənə açıq formada bildirmişdilər ki, əgər uyğun bir uzlaşma baş tutmazsa həbs səni gözləyir. Mən ona görə də deyirəm, mən buna hazıram. Daha doğrusu hazır idim. Hər halda Əli müəllimdən ötürü bu gözlənilməz xarakter daşımırdı. Mən Əli Əliyevin məhkəmə prosesində söylədiyi bəzi fikirləri burada Azərbaycan cəmiyyətinə bildirmək istəyirəm. Əli Əliyev Azərbaycan cəmiyyətindən xitab elədi, müraciət elədi ki, onun müdafiəsində yaxından iştirak eləsinlər, mümkünsə. Beynəlxalq təşkilatlara, siyasi güc mərkəzlərinə,
insan hakları sahəsində beynəlxalq miqyasda fəaliyyət göstərən təsisatlara müraciət oldu. Bu o anlama gəlir ki, həm onun, həm də bizlərin Azərbaycanın daxilində mövcud olan hüquq sisteminə, məhkəmələrə, bu oyuncaq maşa vasitələrə heç bir etibar, etimad yoxdur. Bunlar indiki təcrübədə, Əli Əliyevin təcrübəsində fikir polisi funksiyasını yerinə yetirdilər. Eynən hamımızın oxuduğumuz George Orwell'in 1984 əsərində fikir polisini yerinə yetirirlər. Bax, bugün 21-ci əsrdə 2022-ci ilin fevral ayında açıq surətdə adamın sözünə, fikrinə görə hesab edirlər ki, bugün qazamatda, məhbəsdə qalmalıdır. Və mən əvvəlki bizim yığıncaqda da söyləmişəm, bir daha qeyd edirəm. Müdafiə xətti insan haqları təşkilatı olaraq hər şeyi, hamını, bütün problemləri adı ilə xüsusiləşmiş formada çağırır. Ümumiləşmiş formada deyil. Əli Əliyevin bugün cəmiyyətdən təzid olunması, bir, bu şəkildə təhdid edilməsi, iki, və hələ bundan sonraki taliyyə də sual altında birbaşa dövlət başçısı İlham Əliyevə aiddir. Və mən məhkəmənin qarşısında təşkilatın koordinator olaraq bəyan etdim ki, Əli Əliyevin həyatına görə bu ölkədə məsuliyyət daşımalı şəxs nə hakimdir, nə müstəntiqdir, nə xüsusi iddiamçıdır, nə hansısa nazirdir, birbaşa dövlət başçısı İlham Əliyevi məsuliyyət daşıyır. Adama bildiriblər ki, sənə iynə vurub günün birində öldürərik. Bu o deməkdir ki, bu günlər ərzində Əli Əliyevin yanına kameraya hakimiyyət dairələrindən elçilər buyurubdur. Tələb olunan demək göstərişlər yerinə yetirilməyibdir. Bu göstəriş nədən ibarətdir? Sadəcə olaraq ritorikada, davranışda, üslubda dəyişiklik etməlidir. Razılıq olmadığından görə də Əli müəllim deyir ki, xahiş edirəm, fəallıq nümayiş etdirin ki, bunlar məni burada sağ-salamat buraxsınlar. Hələ bu narahatçılığın yanında bir də o var ki, residivistlərlə bərabər, təsəvvür edin, pedagog, tibb elmləri namizədi, müəllim, ziyalı insan bugün 5 dəfə azadlıqdan məhrum edilən bir şəxslə, qəsdən adam öldürən bir ünsürlə, narkomanla, cəmiyyətə ümumiyyətlə yararsız elementlərlə bir kamerada saxlanılır. Biz bilirsiniz ki, Əli Əliyevin Hüquqları Müdafiə Komitəsini də bircə təsis etmişik. Sabah 15 radələrində toplaşacağıq. Artıq bu həqiqətən də bizlərdən ötürü son həddi və həyəcan siqnalı çalmağa artıq ehtiyac var. Çünki bu hökumət, xüsusilə də hüquq mühafizə orqanları, bütün qırmızı xətləri aşıbdır. Vətəndaşlarla, insanlarla, onların siyasəti ilə razılaşmayan ümumiyyətlə tərəflərlə elə hədə zorakı dillə danışır ki, bunun qarşısında artıq mən düşünürəm ki, Konstitusiyanın, Anayasanın bizə tanıdığı konkret üsullar var. Feilən biz qədədə biz hərəkət eləməliyik. Bunların qarşısında bu həddə susqun qala bilmərik və çox güman ki, bizim dinç etirazlarımız da olacaq, səbəb bu barədə qərarımız olacaq ki, həm yerli cəmiyyətin, həm də beynəlxalq auditoriyanın hazır ki, Əli Əliyevin ətrafında cərəyan edən proseslərə diqqətini cəlb etmək bu məqsədlə. Və dostlar, yanvar ayı üzrə müdafiə xəttinin təşkil elədiyi hesabatda demək olar ki, bütün istiqamətlər üzrə narahat edici məqamlar var. Tərtər işini Azərbaycan cəmiyyəti bilir. Mən açıq söyləyəcəm, düşünürəm ki, 1993-cü ildən bəri mövcud olan hazırki üsul idarənin dövründə saysız hesabsız ictimai təhlükəli əməllər, hərəkətlər, hərəkətsizliklər görülübdür. Yəni, başqa sözlə desək, cinayətlər olubdur. Amma miqyasına görə bunların yanında tərtər işi müqayisəyə gəlməzdir. Çünki kütləvi surətdə yüzlərlə hərbiçi işgəncə maşından keçirilibdir. Ondan çox hərbiçimiz edam olunubdur. Təsəvvür edin ki, qanuna zidd dindirmə otaqları təşkil ediblər. Hansısa hərbi hissənin daxilində dindirmə otaqları, işgəncə kameraları müəyyən ediblər. Yenidən hüquq mühafizə orqanlarına, prokurorluğa həmin iş ötürüləndə eyni qədədə orada keçirilibdir. Və neçə illərdir ki, Azərbaycan cəmiyyəti bar-bar bağırır. Hakimiyyət isə məsuliyyətsizcəsinə son günlərə qədər ancaq onu bəyan edirdi. Daha doğrusu danışılanlar, iddia edilənlər ancaq absurddur, nonsensdir, həqiqətə söykənmir. Prokurorluq səviyyəsində, hökumət səviyyəsində və s. Ta o zamana qədər ki, beynəlxalq güclər, BMT-nin işgəncələrə qarşı komitəsi, AŞPA-nın
20'dən çox deputatının mövqe sənədində ortada oldu və onlar təkidli formada Azərbaycan hakimiyyətini tərtər işi üzrə ədalətli bir araşdırmaya səslədi və şübhəsiz ki, bilirsiniz də, bu son bir il ərzində xüsusilə də siyasi gündəliyin əsas komponenti tərtər işi olub. Baxmayaraq ki, hər vəclə Azərbaycan hakimiyyəti çalışıbdır ki, gündəliyi bu və ya digər mövzularla süni sürətdə doldursun. Nəhayət, prokurorluq etiraf etdi və cinayət işinin təzələnməsi barədə qərar qəbul elədi. 160-dan çox zərər çəkmiş şəxs var. Bir neçə, deməli, edam olunmuş şəxslər barəsində artıq bəraət qərarları var. Bir neçə işgəncə verən şəxs barəsində cinayət məsuliyyəti var. Düşünürük ki, Azərbaycanda mövcud olan hüquq sisteminin zəminində tərtər işi üzrə hər tərəfli tam bir araşdırmaya biz şahidlik edə bilməyəcəyik. Hüquq cəmiyyətinin gözünə kül üfürməkdən ötürü ümumiyyətlə beynəlxalq səviyyədə hesabat soran ciddi mərkəzlərin gözünə kül üfürməkdən ötürü hansısa ən belə deyək də aşağı səviyyəli icraçıları bu məsələdə cəlb edəcəklər, amma təşkilatçılar, təhrikçilər, cinayətin əsas iştirakçıları isə bugün azadlıqdadır. Necə ola bilər ki, 2017-ci ildə bu qətliyyən baş verəndə tutduqları vəzifəni bu gündə qoruyub saxlayan insanlar bu iş üzrə obyektiv bir belə deyək də araşdırmanı həyata keçirsinlər. Gözləmirik, amma o halda ola bilər ki, həqiqətən də Azərbaycan cəmiyyəti mütəşəkkil, dinç qaydada bu məsələnin araşdırılmasını tələb eləsin. Çox təəssüf ki, görünən budur ki, toplum olaraq bizdə ki, hələ ki o müqavimət hissi o həddə deyil ki, hakimiyyətə bu və ya digər məsələlərlə bağlı ictimai diktəni realizə edə bilək. Yəni, çox təəssüf. Və dostlar, mən readmissiya məsələsinə toxunmaq istəyirəm. Bilirsiniz ki, hazırki hakimiyyətin siyasi represiyasının təqibinin əlindən yaxa qurtarmaq üçün saysız hesabsız həmvətənimiz bugün cəla vətən olubdur. Onlar dünyanın müxtəlif ölkələrində, xüsusilə Avropa ölkələrində səfərlənibdir. Bir çoxları, deməli, o ölkələrdən də fəaliyyətlərini davam etdirirlər. Blogerlər var, jurnalistlər var, ictimai siyasi fəallar var filan. Buna qədər də iki, deməli, müxalif fəal, Mütəllim Oruc və Malik Rızayev Bakıya, Azərbaycana, deməli, readmissiya edildikdən sonra ənənəvi ittiham işə düşdü. Hər ikisi narkobaron çıxdı və bu gündə həbs altındadır. Deyəcəm onu. Və yanvar ayı ərzində eyni məzmunlu ittiham yenə də Almaniyadan buraya readmissiya edilən Xalq Cəbhəsi Partiyasının üzvü Pünhan Kərimli və deməli Cəfər bəy də, səhvləmirəmsə, Cəfər Rızayev. Yenə də eyni şəkildə hər ikisinin cibindən yaşadığı ünvanına narkotik maddə çıxdı və bugün onlar da cəmiyyətdən təcrid olunublar və bu proses davam edir. Bu əsasən onu da bildirim ki, bugün Azərbaycanın rəsmi təbliğatına qarşı kifayət qədər ciddi alternativ bir deməli, iş qoyan, Almaniyadan fəaliyyət göstərən Azad Söz internet kanalının rəhbəri Tural Sadıqlı və Niderlanddan fəaliyyət göstərən Time TV-nin rəhbəri Fikrət Hüseynli barəsində də Azərbaycan hakimiyyəti cinayətçi qaldırıbdır. Bakı Şəhər Baş Polis İdarəsində güya onlar dələduzluqda saxta sənədlərin tərtibatında ittiham olunurlar. Amma heç ki məsir deyil ki, hər iki şəxsin ortaya qoyduğu tənqidi informasiya siyasəti Azərbaycan hakimiyyətinin hiddətini doğurubdur. Və hazır ki, mətbuat konferansına qədər də Fikrət bəylə özüm ilə əlaqə saxladım. O bildirdi ki, Time TV yaranar-yaranmaz bu kimi hədələr gəldi və ondan ötürü heç gözlənilməz deyil ki, bu cinayət işi başlanıldı və axtarışa verilibdir. Ümumiyyətlə, biz bilirik ki, xaricdə yaşayan blogerlərə qarşı, jurnalistlərə qarşı bu ilk hal deyil. Buna qədər konkret silahlı hücumlar da olubdur. Biz xatırlayırıq Məhəmməd Mirzəlinin başına gətirilən hadisələri Fransada. Adam sadəcə olaraq ölümün bir addımlığından geri döndü. Şübhəsiz ki, indi biz ədalət nəmdə deməliyik, bu müdafiə, bu işgəncəyə məruz qalma halı barədə danışmaq, onun hüquqlarını qorumaq, ona belə deyək də, biz tərəfdən ona haqq vermir ki, deyək ki, Məhəmməd Mirzəli ritorikasında danışığında bəzi haqlıdır. Xeyr, əslində düşünürəm ki, bizlər də indi
Məhəmməd bəyin üslubuna əslində biz bəraət vermirik. Amma hər halda, hər halda bu o demək deyil ki, sərt bəzi hallarda isə təhqiramiz üsluba yol verən bir şəxsi hökumət olaraq qərar verəsən ki, onu edam eləyək və öldürək. Qəbul edilməzdir və söz ondan düşmüşkən cəmiyyəti cəmiyyətin diqqətində olan bir mövzudan mən fikir vermək istəyirəm. Demək, istəmək fəal Fuad İsmailovun problemi Müdafiə Xətti İnsan Hüquqları Təşkilatının yanvar ayı ərzində tərtib etdiyi hesabata salınıbdır. Fuad İsmailov buna qədər də bir neçə dəfə siyasi ağırlıqlı inzibati deməli təqiblərə məruz qalıb, bir neçə dəfə həbs edilibdir. Yanvar ayı ərzində də Fuad həqiqətən də Türkiyə Cümhuriyyətinin dövlət bayrağına qarşı hörmətsiz bir münasibət göstəribdir. Təbii, yəni açıq mən və dostlarımız da bunu sosial şəbəkə üzərindən belə qiymətləndirmişik ki, aksiya olaraq, addım olaraq bu tərs ümumiyyətlə qəbul edilməzdir, qeyri-etikdir. Amma bu cinayət deyil və inzibati xəta deyil və qeyri-hüquqidir. Adamı siz mühakimə etmək üçün bir hüquqi əsas tapmırsınız, saxlayırsınız, döyürsünüz və qulaq pərdəsini cırırsınız, işgəncəyə məruz qoyursunuz. Güya bu adam da polisə müqavimət göstəribdir. Fuadın ümumiyyətlə taliyi bizdə narahatçılıq doğurur. Təşkilat olaraq, təşkilatın həm təhsilləri olaraq bununla bağlı etirazımızı və mövqeyimizi bildirmişik. Bir daha hazır ki, fürsəti fövdə verməyib bildiririk ki, Fuad deməli, İsmailova ən azı Qırmızı Xaçın Azərbaycan nümayəndəliyinin əməkdaşları, Ombudsman aparatı, Milli Preventiv Qrup baş çəksin. Adamın məhkəmədə verdiyi ifadə bundan ibarətdir ki, izahat budur ki, polislər onu döyüb, işgəncəyə məruz qoyub və nəticədə qulaq pərdəsi cırılıb. Baxın, zərbələrin miqyası və ümumiyyətlə də həddi hansı həddə olubdur ki, səviyyədə olubdur ki, adam bu sözləri dilə gətirir. Və yenə də deyirəm, bir hüquqşünas olaraq bu fikirdəyəm ki, Fuadın o əməlində nə cinayət tərkibi var, nə də inzibati xəta var. Azərbaycan Cinayət Qanunvericiliyi yalnız Azərbaycanın dövlət gerbini və bayrağını mühafizə altına alır. Digər ölkələrin, o cümlədən də qardaş, Türkiyə Cümhuriyyətinin dövlət gerbini və bayrağını mühafizə altına almır. Amma bu o demək deyir ki, şəxsən mən bir hüquqçu və hüquq müdafiəçi olaraq bu norma ilə razıyam. Ədalətsiz bir yanaşmadır. Düşünürəm ki, mənim hesabıma görə, təkcə bir halda ki, Azərbaycanın dövlət atributları mühafizə altına alınırsa, həmin atributlara qarşı təhqiramiz münasibət cinayət qanunvericiliyi ilə cəza təhdidi altında alınırsa, eyni qaydada başqa ölkələrin də atributlarına qarşı yanaşma bənzər deməli hüququ nəticəni doğurmalıdır. Bu baxımdan yenə deyirəm, Fuadın hüquqlarını biz qoruyuruq, ona qarşı göstərilən şiddəti, pis rəftarı qətiyyətlə pisləyirik. Keçmiş siyasi məhbus Qiyasəddin İbrahim ilə bağlı biz hesabatda narahatçılığımızı ifadə eləmişik. İctimai fəal o həddə çatıbdır ki, yanvar ayı ərzində Avropa Məhkəməsinin ona təyin etdiyi kompensasiyanı almadığına görə benzini götürüb prezident administrasiyasının qarşısına yürüyüb və özünü orada öldürmək istəyib, özünə qəsd eləmək istəyib. Baxın, ümumiyyətlə, hakimiyyətin bugün tənqidçilərinin barəsində Avropa Məhkəməsinin müxtəlif qərarları var. Təzminat kompensasiya barəsində onların heç biri ödənilmir. Mən Tofiq Yaqubunu xatırlayıram, Qiyasəddin İbrahimi, sizə də Əli müəllimdə ödənilməyibdir. Sadəcə Seymur Həzi, ümumiyyətlə də bir sözlə bugün Azərbaycan hakimiyyətinin bu və ya digər siyasətini tənqid edən, elə Xədicə İsmailin özü də, yəni sözümün canı ondan ibarətdir ki, hakimiyyətlə bu və ya digər bir uzlaşmada deyilsənsə, Avropa Məhkəməsinin qərarları hazırki hakimiyyət tərəfindən ignor edilir. İndi kimlər necə, hansı üsulla alırsa, artıq o biraz məsələnin tam siyasi tərəfidir. Biz hüquq müdafiəsi olaraq məncə ona şərt verməyi indi məncə daha uyğun bilmirik. Azərbaycan cəmiyyəti düşünürəm ki, nəyin nə yerdə olduğunu yaxından izləyir. Sosial şəbəkələrdə dostlar, paylaşımlara görə baş prokurorluğa adamları dəvət edirlər. Rəylərə, postlara görə insanları cərməliyirlər ən yaxşı halda. Ən pis halda isə inzibati deməli, şəkildə məhkəməyə təqdim edib adamları müxtəlif müddətlərə deməli, həbsə məruz qoyurlar.
Mən keçmiş prokurorluq əməkdaşı olaraq ümumiyyətlə prokurorluğun bugünkü bu vəziyyətinə baxıram, sadəcə olaraq dərindən təəssüf keçirdirəm ki, heç belə deyək də sanki bu Kamran Əliyev və onun ətrafı özünü qoyub bir sahə müvəkkilinin funksional vəziyyətinə. Baş prokurorluğun fəaliyyət istiqamətləri var və bəllidir. O fəaliyyət istiqamətləri üzrə Azərbaycanda kifayət qədər problemlər var. Kifayət qədər. Bütün işlər bitibdir, yekunlaşıb, güya ən yüksək səviyyədə prokurorluq üzərinə düşən öhdəlikləri icra edibdir. Bir bu qalıbdır ki, ictimai siyasi fəalları, jurnalistləri yazdığı sözə görə, fikrə görə, rəyə görə, posta görə çağırasan, onu cərmələtdirəsən. Bu bir daha onu konstitusiya edir ki, bəli, hüquq mühafizə orqanları indiki halda baş prokurorluq, elə baş prokurorun özü Kamran Əliyev siyasi hakimiyyətin sadəcə olaraq nisbətən yüngül desək hələ əlində bir hüquqi maşadır. Onları, bax bu hallar onu göstərir ki, hüquq mühafizə orqanlarını, xüsusilə də ümumiyyətlə hüquq mühafizə orqanlarının fəaliyyətində əməliyyat axtarış, təhqiqat, istintaq fəaliyyətində nəzarət etməli olan prokurorluğu bugün düşünülməli olan nədir? Dövlətin, cəmiyyətin və şəxsiyyətin maraqları. Amma bir saylı bu dəqiqə Kamran Əliyev və onun ətrafındakı olan istintaqçıların, əməkdaşların qarşısında ümumi məqsəd budur ki, hakimiyyətin vermiş olduğu xüsusilə də baxın bu siyasi arıqlı işlərdə bütün direktivləri dinməz, söyləməz, müzakirəsiz sürətdə icra etmək. Çünki bu da ondan irəli gəlir ki, artıq çox təəssüf ki, Azərbaycanda hüququn nihilizm açıq-aşkar mövcuddur. Qanunun aliliyi hüququn üstünlüyündən bəhs etmək sadəcə olaraq mümkün deyil. Və əziz dostlar, mən yekunda bir məsələyə də xüsusi diqqət eləmək istəyirəm. Bilirsiniz, ötən ay, yanvar ayı ərzində keçmiş baş prokuror, yəni yekun olaraq deyirəm, keçmiş baş prokuror Eldar Həsənov 10 il müddətinə azadlıqdan məhrum edildi və biz bu məsələdə onu aydın görürük ki, Eldar Həsənovun hüquqlarını müdafiə etdiyimizə görə Azərbaycan cəmiyyəti, hüquq istimaiyyəti əsas etibarilə bizim fəaliyyətimizə, müdafiə işimizə tənqidi yanaşır və əsaslandırma da bundan ibarətdir ki, hansı ki müəyyən mənada haqlıdır. Həsənov hazır ki, repressiv cəza aparatının formalaşmasında, hələ ibtidai anlamda formalaşmasında müstəsnə xidmətləri olan bir şəxsdir. Dolayısıyla Azərbaycanda 95-2000-ci illər arasında mövcud olan şiddət saçan mühitin əsas bayışçılarındandır. Doğrudur, amma dəfələrlə bu barədə biz söyləmişik. Çox təəssüf ki, Həsənov həmin dövrdə olan bu və ya digər əməllərə görə deyil. Bugün məhkəmə prosesində ümumiyyətlə sübuta yetirilməyən ittihamlarla qabaq qənşərdir. Və proses boyu bir daha sübut olundu ki, bəli, Avropa Konvensiyasının 6-cı maddəsində təsbit olunan ədalətli məhkəmə araşdırması hüququ sırf siyasi səbəblərdən Eldar Həsənovun işində təmin edilməyibdir. Sırf siyasi səbəblərdən və göstərişlərdən. Biz Müdafiə Xətti İnsan Hüquqları Təşkilatı olaraq bu çıxarılmış cəzadan sonra bir daha prinsipial fəaliyyətimizdə təkid etdiyimizi, təkcə bu işdə deyil, başqalarında da, hansı ki cəmiyyətin mübahisə edə biləcəyi məsələlərdə, lakin bizim öyrəndiyimiz, inandığımız və dərindən belə deyək də inandığımız məsələlərdə müdafiə işimizi qururuqsa, bu ümumi ictimai rəyin tənqidinə məruz qalsa da bizdən ötürü mən düşünürəm ki, hər hansı bir fikir dəyişikliyindən vəsait getməyə əsas yoxdur. Çünki siyasi təşkilat deyilik. Siyasi orqanizm deyilik ki və hakimiyyət uğrunda sözün müstəqim anlamında mübarizə aparmırıq ki. Bəlli anlamda deyirəm, ictimai rəylə biz bugün hesablaşaq. Hüquq müdafiəçiləriyik. Məsələləri hüquqi ekspertizanın süzgəcindən keçirib yəqin edirik, iş materiallarını, məhkəmə prosesini nəzarətdə saxlayırıq və baxırıq ki, hansı iş üzrə tutalım ki, siyasi ağırlıq, yük var yoxsa yoxdur və ona görə də bir daha bəyan edirik ki, Eldar Həsənov sözün birbaşa mənasında siyasi məhbus anlayışına cavab verir və o siyasi məhbusdur. Bütün digər siyasi məhbuslarla bərabər azad olunmalıdır. Və yekun onu belə deyək də bu məsələ ilə bağlı bildirə bilərəm ki, əzizlərim,
Niyamettin Əhmədovu, Salih Rüstəmlini, Aqil Hümbətovu, talım ki, açıq aşkar siyasi təqibə məruz qalması, heç bir mübahisə doğurmayan insanları müdafiə eləmək çox asandır bir hüquq müdafiəçisi üçün. Çox asandır. Çətini isə odur ki, bəli, cəmiyyətin mühüm bir hissəsinin qəbul etmədiyi bu və ya digər siyasi motivlərdən ümumiyyətlə yaxına buraxmadıqları insanlar bugün hüquq pozuntusuna məruz qalırsa və bunun siyasi sifarişdən qaynaqlandığı heç bir şübhə doğurmursa, bəli, çətini budur ki, həmin insanların haqlarını qoruyasın. Və biz də bunu özümüzün öhdəliyi və vəsiyyəsi kimi qiymətləndiririk və düşünürük ki, qarşımıza qoyulan fəaliyyət istiqamətləri və ilkin mənada elan etdiyimiz manifest üzrə davam edirik və düşünürük ki, Azərbaycanda hüquqi dövlət, hüquqa, normaya söykənən bir idarəçilik formalaşana qədər müdafiə xətti, insan haqları təşkilatı, imkanları, qabiliyyəti və resursları həddində Azərbaycan cəmiyyətinin qulluğunda olacaq. Bu qulluq nə qədər faydalıdırsa və yaxud faydasızdırsa, bunu artıq cəmiyyətin mühakiməsinə buraxır. Bizdən bu qədər. Zəfər bəy, buyurun. Koordinatorumuz demək olar ki, hər şeydir, deyil. Mən bir şey əlavə vermək istəyirəm. Yəni, şəxsən məni bir insan kimi narahat edən bir məsələ var ki, baxın, bax bu hüquqi nihilizm haqqında danışdı Rüfət bəy. Həmən o hüquqi nihilizm cəmiyyətdə olan elə bir sosial, əxlaqi nihilizmlə doğur. Bir yandan cəmiyyətdə olan biganəlik baş verənlərə, bir yandan hakimiyyətin bundan istifadə edərək biraz daha repressiyaları gücləndirməsi, biraz da o repressiyaları daha qeyri-qanuni, daha belə gülünc, absurd şəklə gətirilməsi, bir yandan da indi beynəlxalq təşkilatların, bilmirəm, dırnaqarası başının daha vacib işlərə qarışmasından. Adi misallar da göstərmək olar. Məsələn, bizdə heç vaxt belə şey olmayıb ki, Rüfət bəy dediyi kimi, son 2-3 ayın ərzində ancaq Almaniyadan 4 nəfər mühacirin başına gətirilənlər. Yəni, eyni ssenari ilə, eyni maddə ilə, ömründə siqaret çəkməyən, ömründə spirtli içkidən uzaq olan insanlar narkotikdə günahlandırılır və hamısı da eynidir, hamısı da eyni tərzdə. Yəni, artıq görün necədir ki, Azərbaycan transmilli repressiya proqramında gəlib ön yerlərdən birini tutmaqdadır. Belə hər yerdə birinci idi, indi artıq, şükür Allaha ki, artıq transmilli repressiyada iş yerlərə çıxır. Və bilirsiniz, hansı məsələlərdə ki, artıq sübuta da ehtiyac yoxdur da, bayaqdan Rüfət bəy danışır, Əli Erim məsələsində də, başqa məsələlərdə də. Bir misal gətirim, fevraldaydı, yanvara düşür, Cəlil Zabidov məsələsi, D18. Yanvardaydı da. Deməli, bu adam Facebook yazılarına görə çağırılır, dəfələrlə hədələnir. Axırı ki, buna 25 sutka iş verirlər və sonra da həbs saxlanma yerində, bax bu da bir yəni narahat edici şeydir ki, məhbuslar saxlanma yerlərində xəstəliklərə yoluxurlar. Biri indi yanımızda yaxın adamı da var, bir ciyər xəstəliyinə yoluxur, başqa birisi COVID-ə yoluxur. İndi yaxşı, bu COVID-ə yoluxdu, bunu 15 sutka fasilə verdilər bunun cəzasına. Bu adam çıxır və anbaan saxlanma momentinin video görüntüsünü yayır. Yəni, bu harada saxlanılır, necə saxlanılır. Bunu ilə bərabər yenə heç bir qərar qəbul olunmur. Yəni, 15 gün qurtarandan sonra tezdən bu gedib öz cəzasını çəkməlidir. Eləcə də bu bir məsələlərdir. Yəni, cəmiyyətdə olan bu laqeydli, bu hüquq pozuntularına qarşı artıq bizi narahat eləməkdədir. Yəni, valla, mənə elə gəlir ki, o kənardan qiymət versinlər. Ancaq biz nəyi eləyə biliriksə, hər halda eləməyə çalışırıq. İndi bilmirəm, eləyə bilirik, eləyə bilmirik. Bu artıq subyektiv fikrim ola bilər mənim. Və hətta başqa hüquq müdafiə təşkilatlarından da bir də görsəm, bizdən kömək istəyirlər, bizdən indi hansısa sənədlərin hazırlanmasında elə bu yaxında belə bir şey oldu. Rüfət bəydən hüquqşünas kimi, Zahur bəydən başqa öz sahəsi üzrə, dil bilgilərinə, beynəlxalq əlaqələrinə görə kömək istəyirlər. Amma yaxşı, axı bizim öz işimizdə bizə cəmiyyətdən kömək gözləyirik. İndi aydın məsələdir, deyək ki, jurnalistlər ya vəkillər hansı vəziyyətlədir, hamımız bilirik. Media qanunundan sonra, bədnam media qanunundan sonra jurnalistlər hansı vəziyyətə gəldik işləyir. Bundan əvvəl vəkillərimiz hansı vəziyyətdə idi. Amma cəmiyyətin bütün qalan hissələri var. Yəni, mən aktiv hissəsini nəzərdə tuturam. Yəni, mən adi abuvatiyadan danışmıram. Mən elə bu siyasətlə məşğul olan, nə bilim, ictimai sektorda olan bu insanları nəzərdə tuturam ki, təcrübli dərəcədə laqeydli, təcrübli dərəcədə biganəlik, və hətta bəzi məsələlərdə də
Güya kimisə bəyənmədiyinə görə hansısa fəaliyyətə lağ eləmək və yaxud hansısa fəaliyyətə biraz da maneçilik törətmək köməkdənsə. Bax, bu çox narahat edir. Şəxsən bizi hüquq müdafiəsi kimi ən böyük narahat edən məsələlərdən biridir. Onsuz da biz öz işimizi görəcəyik. Heç yerə gedən deyirik, heç yerə də qaçan deyirik. Nə qədər ki imkanımız var, nə qədər canımız var, nə qədər azadlıq duyuruq, öz fəaliyyətimizi göstərəcəyik. Amma ancaq tək özümüz bunu eləmək üçün. Səfər bəy, üzr istəyirəm. Mən sözü demək, üzr istəyirəm. VİP sədrinin müavininə verməzdən öncə bir məsələni mən xüsusi qeyd eləmək istəyirəm. Bu hökumət orqanları bu məsələyə xüsusi diqqət eləsin bu sözümə. Demək, Azadlıq qəzetinin baş redaktoru Qənimət Zahid sıradan bir insan deyil. Kifayət qədər ciddi media resursunun rəhbəridir. Ötən gün sosial şəbəkə üzərindən narahatçılığını ifadə elədi. Bəs hökumət dairələri, konkret dövlət təhlükəsizlik xidməti hansısa əməliyyatları həyata keçirmək istəyir üzərimizdə, saxta bizi bu proseslərdən təzid eləmək üçün və s. Bilirsiniz, düzdür, haşiyə olaraq mən bu fikri mən deməliyəm. Burada əyləşən və bu hesabatı ənənəvəl olaraq Azərbaycan Cəmiyyəti mühakiməsində təqdim edən insanların siyasi, hüquqi tərcüməyə halı, avtobioqrafiyası aşkardır. Yəni, zaman da o göstəribdir ki, bizimlə hədə, qorxu, təzik dilində danışmaq olsa-olsa faydasızlığa xidmət edibdir. Yəni, bunu zaman göstəribdir. Yəni, bilmirəm nəyi hesablayırlar, nəyi qururlar. Hər halda yenə deyirəm, Qənimət Bəsrədən olan bir şəxs deyil. Kifayət qədər məlumatlı informasiyalar və mənbələr olan bir insandır. Ciddiyə alırıq onun deməli narahatçılığını və hökumətə də buradan özümüzə borc bilirik ki, deyək, nəyi necə hesablayırsınızsa özünüz bilərsiniz, amma bircə onu düşünün ki, qanuna zid əməlləriniz, fəaliyyətimizə etdiyiniz bu və ya digər müdaxiləniz gəlib elə çatacaq elə öz başınızda. Yəni buna tam əmin ola bilərsiniz. İndi isə üzr istəyirəm, mən elə onu da gətirəcəyəm, elə bir də məsələ əlavə eləmək istəyirəm, mən dediyim. Mənə söhbət nədən gedir? Belə bir plan var, DTX-da belə bir plan qurulub ki, Rüfət Səfərov hansısa bir pul vermə əməliyyatında, pul alma əməliyyatında günahlandırılsın və həbs olunsun. Yəni onun haqqında belə bir cinayət işi qaldırılsın. İndi Rüfət Bəy təvəz dışarıda və gir açıq demir bunu. Və biz də sonra araşdırırıq, görürük ki, həqiqətən də bu sahədə artıq addımlar atılır. Yəni artıq elə bilin ki, əməliyyat başlayıb. İndi Allah eləsin ki, yarım çıxqalsın da, Allah eləsin ki, görsünlər ki, daha xəbər tutub. Bu işi axıra kimi çatdırmasın. Təəccüblənmirik Səfər bəy əslində. Təəccüblənmirik. Hətta belə də deyilir ki, özünə vermək mümkün olmasa, o pulu əllə özünə vermək mümkün olmasa, onun maşınına qoyulsun, maşınına atılsın, nə bilim, cürbəcür variantlardan burada istifadə olunur. Bax, belə bir şey var. Yenə deyirəm, bax, ona görə mən deyəcəkdim ki, bizə üçün bu nə ilk dəfədir, nə son dəfədir, nə də qorxutmur bizi. Amma biraz heç olmasa cəmiyyətin aktiv hissəsinin biraz köməyinə ehtiyacımız var. Həqiqətə ehtiyacımız var. Və Azərbaycan cəmiyyəti bundan əmin olsun ki, Müdafiə Xətti İnsan Haqları Təşkilatının həm təhsilləri fəaliyyəti boyu hər hansı bir xoşa gəlməz hadisənin içində olacaqsa, buna görə məsuliyyəti birbaşa Azərbaycan hakimiyyəti və onun hüquq mühafizə orqanları, rəhbərləri daşıyacaqdır. Çünki da bir halda ki, mövzu barədə biz bəhs edirik, biləsiniz ki, həm təhsillərin hər birinin addımı, piyada, avtomobil fərqi yox, hər birimizin addımı hər saat izlənilir. Və bu artıq sanki bir vərdiş halını alıbdır. Yəni, əslində, hansı şərtlər altında və hansı mühitdə fəaliyyət göstərdiyimizin fərqindəyik. Və düşünmürük ki, demokratik bir idarəçilikdə biz hüquq müdafiəçiliklə məşğuluq. Düşünürük ki, dünyada repressiv modellər arasında kifayət qədər eybəcər və bədnam bir simaya malik olan bir modelin daxilində fəaliyyət göstəririk. Amma bununla belə hər hansı bir təhlükələr və s. olacaqsa, bu və ya digər mülkiyyətimizə, sağlamlığımıza, şəxsiyyətimizə zərər vurulacaqsa, kimlərinsə əli ilə, üçüncü, dördüncü şəxs vasitəsilə buna görə məsuliyyət biləsiniz ki, bəri başın Azərbaycan hakimiyyətinin üzərindədir. Çünki biz, hər birimiz üzərimizə düşən qanuni vəzifələrimizi, öhdəliklərimizi və hüquqlarımızı yaxından anlayırıq, öyrənirik və başa düşürük. Buyurun, söz sizdədir Zaur bəy. Bir daha deyirəm, VİP sədri Ələ Əliyevin müavinidir. Buyurun. Siz sadaladığınız və sadalamadığınız o cinayətlər və son dövrlərdə bu cinayətlərin hakimiyyət tərəfindən törədilən bu cinayətlərin artımı
Yalnız siyasi cəhətdən bir oxunuşla oxunur, bir ifadə ilə ifadə olunur ki, repressiv bu cür diktator hakimiyyətlərin sonu yaxınlaşdıqda həmin hakimiyyətlər artıq aqressiyasını artırmağa başlayır. Bu həmin aqressiyadır ki, biz görürük. Bu aqressiyayla biz eyni bu aqressiyayı görərək yapın hakimiyyətinin son addımlarını işitirik. Bu ondan o tərəfə getməyəcək. Yəni istənilən qədər aqressivlik göstərə bilərlər, istənilən qədər danışanı susturmaq məqsədi ilə həbs eləyə bilərlər və yaxud da Tofiq Yaqublu kimi həbs edib aparıb saxlayıb polis bölməsində, sonradan onu döyüb aparıb şəhərdən kənarda buraxıb deyəcəklər ki, özü-özünü döyüb. Bu cəmiyyətə bir göz göstərirlər ki, artıq baxın, sizin üzdə olan, öndə gedən şəxslərinizlə biz bu cür bu rəftarı eləyirik. Bunun səbəbləri odur ki, cəmiyyətdə artıq baş qaldıran biraz oyanma ki var, onu da öldürsünlər, onu da qarşısına xətt çəksinlər və yaxud da həqiqətləri deyən şəxslərin qarşısında bir sədd çəksinlər ki, baxın, Əli Əliyevi həbs etdik, onun belə bugünə qədər həbsi olmadığına, bugün ilk həbsi olaraq, qanunsuz olaraq olsa belə ilk həbsidir və bu həbsdə onunla bərabər eyni otaqda, eyni yerdə 5-ci dəfə həbs almış bir şəxslə bir yerdə və yaxud da onu silahlı soyğunçuluqla məşğul olmuş bir şəxslə bir otaqda, narkomaniya ilə və narkotik maddələrin satışına görə həbs olunmuş bir şəxslə bir yerdə saxlayırıq və orada saxladıqlarına belə deyək, azmış kimi hələ onu üstəlik özü bir gün dediyi kimi məhkəmədə ölümlə təhdid edirlər. Onu orada səni istəsək dərmanla da öldürə bilərik və yaxud da bir iynə ilə də öldürə bilərik. Ondan öncə, həbsdən öncə də Əliyev də orada vurğuladı. Ona təkliflərə qədər. Açıq söylədi ki, prezident administrasiyasından açıq söylədi, bayaq nitqində söylədi ki, qabaqcadan elan olunmuşdu, xəbərdarlıq edilmişdi ki, uzlaşma yoxdursa yolun həbsədir. Yəni açıq söylədi Əliyev. Onu açıq şəkildə demişdilər, bunu bilirdik və bunu baş prokurorluqda da, DTX-da da, yəni ondan sonra saxlandığı dövlət hüquq orqanları tərəfindən də buna bildirilmişdi ki, bu belə olacaq. Lakin orada bir maraqlı bir nüansa toxundu Əli müəllim. Yəni dedi, mənə təklif olunan rüşvətləri Bəli. imtina etdiyimə görə, rədd etdiyimə görə bugün mən həbsdəyəm. Hökumət, əziz dostlar, biləsiniz ki, Əli Əliyev rəsmən qeyd elədi. Hökumət Əli Əliyevə aylıq müəyyən bir vəsait təklif edir ki, al bu vəsaiti götür. Partiya sədri də bu vəsaiti rədd etdiyinə görə, qəbul etmədiyinə görə hökumət hiddətlənir. Yəni daha doğrusu qəzəbin bir neçə səbəbi varsa, səbəblər məcmusudur. Biri də budur. Yəni bunu Əli müəllimin özü rəsmən söylədi. Hər halda mən düşünürəm ki, sabah saat 14:30 14:30-da VİP-in mərkəzi qərargahında Əli Əliyevin Hüquqları Müdafiə Komitəsi yığışacaq və həqiqətən də bugünkü məhkəmə prosesində səsləndirilən Əli Əliyevin dilə gətirdiyi narahatçılıqların fonunda bizim artıq daha da ciddi və sıx işlərimiz olmalıdır ki, Azərbaycan hakimiyyətini yerli və beynəlxalq miqyasda çağırışların fonunda nələrəsə biz cəlb edə bilək, sövq edə bilək. Çünki baş verənlər onu göstərir ki, dostlar, bu minvalla getsə, olsun ki, 5 aydan sonra da Əli Əliyevi biz azadlıqda görməyək. Buyur, Zaur, söz səndədir. Mən bayaq bir məsələyə toxunulub oraya admissiya sənədi ilə bağlı bir məsələnin diqqətinizə çatdırmaq istəyirəm. Deməli, bu 2014-cü ilin 28 fevralında Brüsseldə Azərbaycanla Avropa İttifaqı tərəfindən imzalanan sazişdir, admissiya sənədi. Yəni, ölkəyə qanunsuz gələn, yaşanma qaydalarını pozanları bir sistemli, təhlükəsiz şəraitdə öz evlərinə, obalarına qaytarmaq. Əslində, mən o müqavilə ilə